insanın orqanizmə 10 faydası. Həqiqətən bir bədən təmizləyici qidadır. Bədənimizə yığılmış bütün tullantı maddələrinin təmizlənməsində arpa əvəzsiz bir nemətdir. Bunun üçün xüsusi hazırlanmış bir resept var ki, etsəniz faydasını görərsiniz. Medisina AS resepti sizə təqdim edir. Çörək qaşığı arpa 500 ml suda 10 dəqiqə qaynadılır. 20 dəqiqə dəmlənib süzülür. Gündə 3 dəfə yeməkdən 1 saat əvvəl 1 stəkan içilir. Bu dəmləmə böyrəkləri həm iltihabdan, həm də duz və qumdan təmizləyir. Bunu böyrək ağrısından əziyyət çəkən hər bir insan bir həftə içdikdən sonra hiss edəcək. Öd qumlarından əziyyət çəkənlər üçün. Arpa dəmləməsi öd durğunluğu və öd qumlarından əziyyət çəkənlər üçün də faydalıdır. Belə ki, bir müddət içdikdən sonra ağız acılığının getdiyini görəcəksiniz. Arpa dəmləməsi yüksək xolesterini aşağı salır, qaraciyəri təmizləyir. Şəkər və oynaq ağrılarına qarşı faydalıdır. Şəkər xəstələri arpa dəmləməsindən içsə, bu şəkərin qanda səviyyəsinin qalxmasının qarşısını alır. Oynaq ağrıları, əsasən də revmatoidli poliartrit xəstələri üçün arpa dəmləməsi içmək oynaq ağrılarını və şişkinlikləri azaldır. Stəkan təbii alma sirkəsinə axşamdan bir xörək qaşığı arpa qarışdırın. Səhər vam odda 10 dəqiqə qaynadın. Soyduqdan sonra süzün. Dəmrov, ekzema və səpkilərə gündə 3 dəfə vurun. Bu resept əla effekt verir. Gec sağlan ekzema və dəmrovlar üçün də belə edə bilərsiniz. Bir ovuc arpa ununa təbii alma sirkəsi əlavə edilib yoğrulur. Dəmrov və ekzemaların üstünə qoyub bağlayın. 2-4 saat saxlayıb yuyun. Arpa dəmləməsində zəngin fosfor var. Fosfor beyin inkişafı üçün olduqca faydalıdır. Arpa dəmləməsinin hazırlanması. 2 xörək qaşığı arpa 3 stəkan suda əvvəlcə 4-5 saat saxlanılır. 10 dəqiqə vam odda qaynadılır. Süzülür. Gündə 3 dəfə yeməkdən 30 dəqiqə əvvəl 1 stəkan içilir. Arpa dəmləməsi nə qədər faydalı olsa da, arpa cücərtisi daha çox effektlidir. Belə ki, gündə 2 xörək qaşığı arpa bir gün suda saxlanılır. Sonra dayaz bir qaba sərilir və üstünə yaş pambıq parça qoyulur. 2-3 günə cücərmə baş verir. Cücərmiş arpa yuyulur, salatlara qarışdırılaraq yeyilə bilir. Və ya 2 stəkan suda bir gün saxlanılır və səhər tezdən ac qarına içilir. Yuxarıda saydığımız bütün faydalar arpa cücərtisində də var. 2 qoşa ovuc arpa 3-4 litr suda 20 dəqiqə qaynadılır, süzülür. Hamam vannasında vanna edilir. Dəri parlaqlığı və canlanması üçün əla bir vasitədir. Sonda videonu bəyəndinizsə, bu növ videoların davamlı olması üçün kanalımıza abunə olmağı unutmayın.